Əziz valideynlər, dünyanı saran koronavirus pandemiyasının qarşısını almaq üçün doğmalarımızı, əzizlərimizi, sevdiklərimizi, övladlarımızı, bir-birimizi qorumaq üçün bugün evdəyik. Gələcəyimiz olan uşaqların təhsildən geri qalmaması üçün müəllimlərimiz müxtəlif üsullarla təlim materiallarını və dərs tapşırıqlarını ötürürlər. Ancaq bütün buna baxmayaraq, övladlarımızın yetərli boş zamanı qalır. Biz onlarla əyləncəli, düşündürücü, inkişaf etdirici oyunlar təşkil edəriksə, həm onlarla xoş zaman keçirərik, həm də karantin stresinin azalmasına səbəb olarıq. Mən sizə 6-12 yaşlı uşaqlarla təşkil edə biləcəyimiz oyunlardan danışacağım. Bu oyunlar övladlarımızda özünə hörmət, özünə inam hissinin formalaşmasına və özünü adekvat qiymətləndirməyə kömək edəcək. Birinci oyunumuz Yaxşı və pis mənin rəsmi adlanır. Bu oyunda bizə ağ vərəq və rəngli karandaşlar lazım olacaq. Xahiş edirik ki, vərəqin bir üzündə yaxşı mən, o bir üzündə isə pis mən ifadələrini yazsınlar və başlıqlara uyğun olaraq rəsimlər çəkməyə çalışsınlar. Bu oyun üçün 10 dəqiqə vaxt veririk, vaxt bitdikdən sonra onlarla müzakirə edirik və mütləq rəğbətləndiririk. İkinci oyunumuz da keyfiyyətlərlə bağlıdır. Burada biz uşaqlardan xahiş edirik ki, otağın bir tərəfində dayansınlar və biz 10 müxtəlif həm mənfi, həm müsbət keyfiyyət sadalayırıq. Və sadalandıqca bu keyfiyyətlərdən hansı kimdə varsa bir addım irəli gəlir, yox əgər yoxdursa yerində dayanır. Bu oyunun da vacib şərti doğru və səmimi olmaqdır. Üçüncü oyunumuz adının rəsmi adlanır. Bu oyunda valideynlərdən biri deyir ki, xahiş edirəm, təsəvvür edin ki, siz artıq böyümüsünüz, məşhur, tanınmış bir insansınız. Sizin haqqınızda jurnalda məqalə dərc olunur və jurnalın üzərində sizin şəkliniz var. Şəklinizin ətrafında hansı ifadələr, hansı fikirlər, hansı sözlər, hansı rəsimlər ola bilər və düşündüklərini vərəqdə qeyd etmələrini xahiş edirik. Yaxşı olar ki, vərəqin ortasında adların yazsınlar, rəngli karandaşlarla bəziyə bilərlər. Və ətrafında hansı sözlər ki, onlar düşünmüşdülər, hansı fikirlər ki, düşünmüşdülər, onları qeyd etsinlər. Bu oyunun sonunda da müzakirələr aparırıq və mütləq rəğbətləndiririk. Əziz valideynlər, ümidvaram ki, övladlarımızla keçirdiyimiz birgə zamanda biz onları daha yaxından tanıyacağıq. Və unutmayaq ki, biz birlikdə güclüyük.